Situasiyalar təqdim edək, tarix fənninə aid situasiyalar. Birinci faktoloji biliyə yazmışam. Əfşarlar imperiyası nə vaxt yaranıb? 2-də Çaldıran döyüşündə hansı dövlət məğlub olub? Aha. Faktoloji biliyi, konseptual biliyə yazmışam. Qazan xan islahatlarının içərisində ən vacibi torpaq islahatı olduğunu əsaslandırır. Aha. Bir də Turan taktikasının uğurlu olma səbəbini izah edir. Əla. Prosedural biliyə yazmışam. Cədvələ əsasən Rusiya və Osmanlı arasında baş vermiş döyüşləri ardıcıllıqla yazır. Aha. Yazmışam. Təhmasib hakimiyyətə gəldikdən sonra onun qurduğu planın həyata keçirə bilməməsinin səbəblərini cədvəl formasında tərtib edir. Onun nə aidiyyəti var? Söhbət səbəbdən gedir. Onun şifahi də desə, cədvəl formasında da desə, yəni məğz nədir burada? Səbəbin deməkdir də. Yenə nə olacaq? Konseptual. Konseptual olacaq. Yəni sizdə tarixdə əsasən xronoloji ardıcıllıqdır. Məsələn, hər hansı bir dövlətdə baş verən hadisələri, məsələn, 21-ci əsr hadisələrinin xronoloji ardıcıllığını tərtib edir, deyir. Bunlar prosedur olacaq. Sonra metakognitivə aid deyək. Şəbnəm, Şah 1-ci Abbasın yerinə sən olsaydın, Osmanlıya qarşı hansı tələbləri irəli sürərdin? 2-yə də yazmışam, AXC-nin, yəni Azərbaycan Xalq Cümhuriyyətinin dövründə baş vermiş hadisələri sən necə öyrənmisən ki, yadından çıxmır? Bu metakognitivdir, birinci dediyiniz. Birincini bir daha deyin. Şah 1-ci Abbasın yerinə sən olsaydın, Osmanlıya qarşı hansı tələbləri irəli sürərdin? Aha. Şah Abbası nə edəcəyik burada? Şah Abbasın siyasətini dəyərləndirəcəyik, elə deyilmi? Ha, burada nə olacaq? Hə, onda Şah Abbasın siyasətçisi də o konseptual biliyi olacaq. Burada biz özümüzü dəyərləndir. Bax, ikincini düz dediniz. Yəni ki, orada öz strategiyasını deyəcək, elə deyilmi? Amma axı birincidə... Məsələn, deyəcək Şah Abbasın Şah Abbasın Osmanlıya qarşı qurduğu planı sən necə tərtib, sən necə bir plan qurardın Osmanlıya qarşı, sən necə bir plan qura bilərdin? Aha, bəli, sən olsaydın, yəni sənin planın nə olardı? Elə deyilmi? Belə deyirsiniz də. Yenə də burada özü haqqında bir plan qurur, yoxsa hansısa dövlət haqqında, bir şah haqqında plan qurur? Burada elə bil ki, qarışdım biraz da. Burada elə bil ki, şagird öz fikrini deyəcəkdi. Yəni o olsaydı nə edərdi? Hamısında öz fikrini deyir də. Hamısında öz fikrini deyir də. Məsəl üçün Şah Təhmasibə münasibət bildirir. Burada öz fikrini demir ki, bunu da onda metakognitiv götürək də. Bunu niyə metakognitiv götürmürük? Hə də öz fikrini deyir də. Öz fikrini. Nə olacaq? Konseptual olacaq onda burada. Buna da metakognitiv deyə bilmərik. Sən olsaydın filan kəsin yerinə nə edərdin? Burada axı öz yerinə deyil, kiminsə yerinə nəsə etməlidir. Buna necə metakognitiv deyə bilərik? Afərin xanım. Bəli, onu səhv yazmışam. İndi bir də metakognitivə nümunə deyin. Yaxşı. Şagird Səfəvini öyrənmə strategiyasını anladır. Ya da mən necə öyrənmişəm, yəni ki, necə öyrəndi, yadımda daha yaxşı qalır. Yəni belə desək, özü haqqında olan biliklərdir. Yəni öz müəllim öz fikrini söyləyir də, özü bu fikirləri təmiz silin beyninizdən. Zaten biz məsələni də həll edəndə özümüz edirik. Məsələn, dərsi izah edəndə də özümüz edirik. İsmin hallarını deyəndə də özümüz edirik. Qonşu gəlib bizim yerimizə demir ki bunu, elə deyilmi? Yəni özü edir də, özü filan. Onu o yəni söhbəti beynimizdən silək. Yəni öz sözün görüb metakognitivə qaçmırıq. Özümüz üçün nəsə ediriksə metakognitivdir. Yaxşımı? Yəni özü edir, özü fikir bildirir. Bax bunların üstünə bir dənə krest xətt çəkin ki, bunlar metakognitiv deyil. Bu yanlış düşüncədir, yanlış fikirdir. Mən kiminsə haqqında, nə isə haqqında bir fikir ifadə edirəmsə, bu metakognitiv deyil. Yaxşımı? Evet. Bax, misal üçün deyirik ki, şagird İkinci Qarabağ müharibəsində baş verən hadisələri sadalayır. Bu faktoloji biliyi olur. Aha. Və yaxud da deyirəm ki, şagird İkinci Qarabağ müharibəsində qəhrəmanlarımıza münasibət bildirir. Konseptual biliyi olur. Burada niyə metakognitiv olmadı? Axı öz münasibətini, öz fikrini bildirir. Axı, qəhrəmanlar haqqındadır da, özü haqqında deyil ki, qəhrəmanlara münasibət. Aydın oldu, yəni özümüzə deyil, hansısa qəhrəmana aid Münasibət bildiririk. Və yaxud da ki, şagird, misal üçün, Rusiya-Ukrayna müharibəsini həll etmək üçün fikir ifadə edir. Misal üçün, mən hansı yollar təklif edərdim? Mən bu müharibəni həll etmək üçün hansı təkliflər irəli sürərdim? Burada nə olacaq? Metakognitiv bilik olacaq. Metakognitiv olacaq. Nəyə görə? Çünki artıq öz planını deyəcək də, özünü öz planın kimə aid deyəcək? Özünə aid bir plan qurur. Öz strategiyasını deyəcək. Öz strategiyasının kimə aiddir? Özünə aid bir strategiya qurur. Mən gələcəkdə nə edəcəm, nə olacam deyə. Yox, müharibə üçün qurur. Müharibə üçün strategiya qurursa, bu metakognitivdir, Afərin xanım. Aha, hə, bax orada. Hə, müharibə üçün quranda da olmayacaqdı. Hə, indi tam başa düşdüm. Demək, strategiya özü üçün, öz gələcəyi üçün olsa, onda metakognitiv bilik olacaq. Fələstin-İsrail müharibəsini həll etmək üçün təkliflər irəli sürür, plan irəli sürür, strategiya irəli sürür. Nə olacaq? Strategiya olan o prosedural bilik olacaq. Müharibəni həll etmək üçün fikir irəli sürür, strategiya irəli sürür, plan irəli sürür, təklif irəli sürür müharibənin həlli üçün. Yerdən danışmayaq, xahiş edirəm. Müəllimlər, yerdən danışmayaq, xahiş edirəm. Hə, bunu anladım. Bu konseptual bilik olacaq. Nəyə görə? Çünki burada hər hansı bir plan qurursa, burada belə deyək də, öz gələcəyi üçün deyilsə, hər hansı bir hadisə üçün qurursa, özü üçün plan deyilsə, o konseptual bilik olacaq. Aydın oldu indi, metakognitiv və konseptual. Bəli, bəli. Şagird universitetə hazırlaşır. Necə hazırlaşacağını, hansı bal toplayacağını əvvəlcədən məqsəd müəyyən edir və bunun üçün plan strategiya qurur. Bu metakognitiv. Nəyə görə? Çünki özü üçün, öz gələcəyi üçün hazırlayırdı o planı. Aydın oldu.